Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Yeni bir mənzillə tanış etmək istəyirəm. Xırdalanda mərkəz hissəsində 141 kvadrat padmayaq 3 otaqlı mənzil. Mənzilimizin geniş qonaq otağıdır. 40 kvadrat geniş qonaq otağımız var. 3 ədəd pəncərəsi, eyvana çıxış qapısı. Yerləşmə yerə çox əlverişli bir yerdədir. Xırdalanda mərkəz hissədə, mərtəbə, orta mərtəbə. Binada bütün kommunallar mövcuddur. Qazı suyu, 2 ədəd sürətli lifti var. Burada mənzilimizin mətbəx hissəsi, yenə qarşısında eyvanı var. Geniş dəhlizdir. Bura mənzilimizin sanuzel hissəsidir. İşıq zəif olduğu üçün qaranlıq görsənir. Burada geniş bir hamamımız, əlavə kladovka yerləşir. Bura mənzilimizin geniş yataq otağı böyüklər üçün. Binanın qarşısı açıqdır, heç bir maneə törətmir, gün düşən bir mənzildir. Alıb təmir edib yaşamaq olar. Burada yerləşir mənzilimizin uşaq otağı, yenə qarşısında eyvanı var. Buradan yenə də göstərim, geniş bir qonaq otağımız var, gördüyünüz kimi. Alıb bu mənzili 4 otaqda etmək olar.